Çox milyonlu tamaşaçı əlbəttə ki, Yaqub Zurovçunu tanıyır, bilir, amma bir də Yaqub Zurovçu biz şəxsiyyətinə, sənətinə, ona ən yaxın olan insanlardan birinin gözündən, dilindən, ürəyindən istədik ki, diqqət yetirək. Bu insan isə onun xanımıdır, Aynur Zurovçudur. Aynur xanım, xoş gəlmişsiniz ictimai televiziyaya. Mən niyə görə bu sözü həm də belə vurğu etdim? Çünki burası doğma bir məkandır. Siz ictimai televiziya yayıma başladığı, fəaliyyətə başladığı ilk gündə bu kanalda olan insanlardan birisiniz. Hansı hisslərlə ayaq bastınız? Hər birinizi salamlayıram. Bizi izləyən bütün tamaşaçılarında sabah xeyir olsun deyirəm. Dəvətinizə görə çox minnətdaram sizə. Belə bir gündə, Yaqub bəyin xatirə günündə bizi də yad etdiyiniz üçün hər birinizə ayrı-ayrıqda təşəkkür edirəm. Düzü, yol boyu çox şeylər beynimdən, ağlımdan keçirdim. Həm həyəcanlandım, həm ən azı bir 20 il bundan öncəyə getdim. Təbii, xatirələr hər zaman bizim üçün əzizdir. Biz Yaqub bəylə məhz bu kanalda tanış olmuşuq. Ona görə mənim ilk fəaliyyət göstərdiyim iş yeri olmasından bərabər, həm də bizim tanışlığımızın bir ocağıdır, mərkəzidir. Ona görə bura mənə iki qat daha doğmadı. Bəlkə bunun daha ətraflı danışarsınız. Sevgi hekayəniz necə başladı? Bizim üçün çox maraqlıdır. Neçənci il idi? Necə başladı hər şey? 2005-ci il idi. İctimai televiziya yeni yayıma başladı və mən də bir çox gənclər kimi müraciət etmişdim və qəbul oldum və qəbul olan kimi də dərhal aparıcı redaktor kimi fəaliyyətə başladım. Bir müddət sonra mən Yaqub bəylə tanış oldum kanalda. Sən demə, o da burada çalışırmış. O, başqa bir departamentdə çalışırdı. Təsadüfən indi gələ-gələ də gördüm. Orada bir yeməkxana var idi, bufet var idi həyətdə. Biz hamımız ora gedirdik, elə o həyətdə. O açıq havada. Bəli, bəli. Bağlı bir balaca yerdə var idi. Qapıdan girişdə sağ tərəfdə. Bəli, orada idi. Orada biz həyətdə tanış olduq. Bizim ilk tanışlığımız idi, hələ də xatırlayıram. Yavaş-yavaş biz artıq tez-tez görüşməyə başladıq eyni məkanda işlədiyimizə görə. Sonra yavaş-yavaş biz Qubaya, ora-bura gedirdik, biz şirkətin işçiləri gedirdilər tətilə. Daha yaxın, yəni yolda adam tanıyırdı, daha yaxından tanış oldum Yaqub bəylə. Onda demək olmazdı ki, bizim sevgi münasibətimiz var idi. Biz sadəcə bir sənətkar kimi təbii ki, ona hörmət edirdim. Sonra buradan ayrılandan sonra biz yenidən bərabər çalışdıq. Artıq ondan sonra bizim daha bir istisnik münasibətimiz başladı və bugün də mən sizin qarşınızda Yaqub Zurovçunun həyat yoldaşı olaraq danışıram. Aynur xanım, həyat yoldaşı, ata, müğənni. Sizcə o hansının ötəsindən daha yaxşı gəlirdi? Desəm ki, hamısını çox peşəkarlıqla, çox ustalıqla yerinə yetirə bilirdi. Son konsertini hələ də xatırlayıram. 3 il bundan öncə idi. Mən bir daha səhnədə ona vuruldum, aşıq oldum ki, insan bu qədərmi peşəkar ola bilər, insan bu qədərmi səhnəyə yaraşa bilər, bu qədərmi xarizmatik ola bilər. Bunu qətiyyən təvazükarlıq istəmirəm eləyim. Çox düz eləyirsiniz. Çox səmimi hisslərimdir, bu cür düşünürəm. Həmçinin bir həyat yoldaşı kimi də ideal bir həyat yoldaşı idi. Ata kimi də mən deyərdim, mükəmməl bir ata idi. Mən çox az-az, inciməsin atalar, çox az-az belə atalar görürəm ki, o həm dost idi, həm müəllim idi. Mən çox şeyi ondan öyrənmişəm deyə bilərəm. Analığı belə, necə ana olmaq olar belə, onu mən Yaqub bəydən öyrənmişəm deyə bilərəm. Amma əslində, Aynur xanım, baxın, sizin aranızda 24 yaş fərq olmasına baxmayaraq, siz özünüz də mənəvi baxımdan, mental baxımdan o fərqi hiss eləmirdiniz bir-birinizdən aranızda və Yaqub bəy də sizinlə münasibətdə o fərqi ilə aradan götürmüşdü ki, siz bugün onun haqqında danışanda bu qədər sevgi dolu danışırsınız, bu qədər xoş xatırlayırsınız onu. Ümumiyyətlə, ondan öyrəndiyiniz nələr var idi? Bilirsinizmi, arada bir yaş fərqi təbii ki, bir dünya görüş,
bir həyata baxış, savad, təbii ki, bunların arasında böyük bir fərqlər ola bilərdi. Amma biz çox insanlar görmüşük ki, müəyyən bir yaşa gəlib çatıb, amma öyrəndiyi bir şey olmayıb həyatdan. Məsələn, bizdə belə bir ifadə var, deyirlər, papağı günə yandırıbdır. Yəni, bir şey, hələ 90 yaşı var, hələ də bir şey öyrənə bilməyib. Amma Yaqub bəy o kəslərdən idi ki, həm də öyrədə bilirdi. Bayaq dediyim kimi, mənə təmkin öyrədib. Mən başlıca olaraq bunu deyə bilərəm. Dözüm öyrədib. Lazımı gərəkən yerdə susmağı öyrədib. Susmağı bacarmaq çox vacib bir məsələdir. Çünki insan bəzən çox aqressiv halda danışa bilər. Sevmədiyi bir, yəni daha sonra peşman olacağı bir sözləri deyə bilər. Bu təmkin çox vacibdir, yəni davranışda çox vacibdir. Çox şey, yəni mən belə deyək də, bu biz bir 15 il ki bərabər olmuşuq və həyat müəllimim olub deyə bilərəm. Aynur xan, əslində onu uzun-uzun yaxından tanımaq şansım olub. Bir layihə var idi illər öncə, təxminən bir 13-14 il öncə. O, siz bayaq bir söz dediniz, insanı yolda tanıyarlar. Və biz, məsələn, mənim özümün ilk dəfə ayaq bastığım o layihə nəticəsində rayonlarımız var ki, Azərbaycanı qarış-qarış gəzdik. Yaqub müəllimlə gecə, gündüz, səhər. Və çox vaxtı da biz gedirdik rayonlara, müxtəlif atellərdə qalandı. Məsələn, otaq sayında qıtlıq falan olanda həmişə Yaqub müəllimlə bir otağı paylaşırdıq. Və həm yol yoldaşı, həm otaq yoldaşı olmağımız günlərlə onu daha dərindən tanıma mənə fürsəti verdi. Məsələn, çox disiplinli idi. Yeməyinə, içməyinə çox diqqət eləyirdi. Sağlığına çox diqqət eləyirdi. Məsələn, səhərlər oyananda birinci anlamırdım. Gördüm ki, Yaqub mənim erkəndən qalxıb idman eləyir. Hər dəfə otaqda mən oyananda onu idman eləyərkən görürdüm. Daha başqa hansı, məsələn, böyük auditoriyaya tanış olmayan şəxsi xüsusiyyətləri var idi? Bilmirəm. Siz daha yaxşısını bilirsiniz, daha çoxunu bilirsiniz. Təbii, Yaqub bəy həm mənəvi sağlam adamı idi doğrudan. Bir insanın içi çox az adam olur ki, həm fiziki sağlam olsun, həm də mənəvi sağlam olsun. Yəni, kin-küdurət, deyirdi ki, məsələn, bəzən biri kimsə bir söz deyir, elə bir iki başlı danışır. Məsələn, mən deyirdi, ən çox bunu Azərbaycanda görürəm ki, nəsə sətir altı bir söz demək istəyir. Sizin bir danışıb, ləhcəniz də belə sanki biraz, elə siz danışırsınız, elə bir onun ahəngi gəlir mənə. Təbiidir, mənə nə xoş, nə xoş mənə. Bir yeri gəlmişkən, mən həmişə deyirdim ki, Yaqub bəy, siz heç ləhcənizi dəyişmədiniz. Deyirdi, mən ləhcəmi dəyişməyəcəm. Gəl gəzə-gəzə gedək burada, bu maşında nə var deyir? Xoşlayırın, həm də piyada yerisin filan. Mən həmişə bunu deyirəm, siz o yaşda Azərbaycanda ya da yaxın coğrafiyada skating sürən ikinci bir adam mənə tanış eləsəniz, mən şoka düşərəm. Mən şoka düşərəm. Skatingdə yəni biri var ki, yavaş, bir də var artıq fiziki hərəkətlər, aktivitələr göstərirdi. Yəni, çox-çox həddindən artıq. Məsələn, o yatmaq nədir, onun deyildi. Səhər saat 6-da məsələn, o oyaq olurdu. Onu dəfələrlə görmüşəm. Hər gün üzürdü. Yəni, idmanın bir çox profesional böyük tenislə məşğul olurdu. Atilla'la onlar tenis oynayırdılar. Bugün Atilla onun çox böyük bir boşluğunu yaşayır. Tenisdə bilirsiniz ki, çox inkişaf eləmiş bir idman növü deyil və çox az Azərbaycanda da. Elə dünyada da onun tərəfdarları və biliciləri çox az olduğuna görə Atilla bugün o boşluğu yaşayır. Çünki onlar hər gün bərabər tenis oynayırdılar. Çox özür istəyirəm. Mən onun, siz bayaq sual verdim, sizə həyat yoldaşı, ata yoxsa müəllim, atalığının belə deyək, gözəlliyinə, aliliyinə də çox diqqət edə bildim. Hər gün onda ancaq Skype-la danışılabilirdi də görüntülü. İndi ki, daha əl çatan versiyaları yox idi. Skype-da, Atilla çox balacaydı onda, nə bilim? Çox kördə idi. Atilla 12-dir. Onda 1 yaşı falan var idi Atillanın. Hər gün ona mahnı oxuyurdu. Əməlli başlı ona bir dinləyicisi kimi konsert verirdi. Nə kimi arzuları var idi başqa Atilla ilə bağlı? Atillana məsələn arzuları ola bilərdi ki, deyirdi ki, müğənni olmayacaqsan, məsələn, bu sahəyə gəlməyəcəksən. Çünki bəli, artıq bu sahə biraz bayağılaşıb, öz çəkisini itirib.
belə deyək, ciddi klasik musiqinin tərəfdarları azalıb. Sən gözəl bir peşəkar bir misal üçün, hər hansı bir sahəni, misal üçün həkim ola bilərsən, bir hobi kimi sən musiqinlə məşğul ola bilərsən. Ürəyin istəyəndə oxuya bilərsən. Səsi var ümumiyyətlə Atilla, oxumaq səsindən daha. Atilla'nın artıq bir neçə bəli musiqiləri var, onu da biz hobi kimi. Yaqub Zurufçu ola bilməyəcək, onu bilirəm. Amma Atilla 4-cü sinifdə oxuyur, fortepiano sinifində. Bəli. Sevir musiqini. Sevir musiqini. Genetik. Artıq. Bəli, yəni piyanoda ifa eləyir. Bunu da etsə, məncə, Aynur bir şey etmiş olmuş olar. Ümumiyyətlə, necə xatırlayırsınız Atilla ilə birlikdə ana bala oturub danışırsınız mı, atanı xatırlayırsınız mı? Daha sonra maraqlıdır ki, Yaqub müəllimin hansı xarakterləri Atilla'ya keçib? Ona baxan, Atilla'ya baxanda o hansı xüsusiyyətlərinə görə atasını görürsünüz? Bu, təbiidir. Bir oğlan uşağı olaraq, daha çox atadan daha çox şeylər alıb. Bu, istər yerişi ola bilər, istər danışığı ola bilər. Yatış formasına kimi, yediyi yeməklərə kimi. Məsələn, Yaqub bəy bilirsiniz, hər şey yeməzdi. Onun rasonunda mütləq sağlam qida. Mən ona elə Atilla qədər, Atilladan daha artıq qulluq edirdim. Daha çox qayğı göstərirdim. O da elə bil ki, düzdür... Boşluq, təbii ki, bir dərin bir boşluqdayıq. Mən çalışıram ki, çox az bu məsələyə toxunum. Amma təbii ki, bizim evimizin hər yeri onun atasıdır, şəkilləridir, söhbətidir, sözüdür. Və nə qədər də az danışsaq, onu hər gün hiss edir, görür. Amma mən biraz onun yaşının az olmasına görə daha az xatırlamasını, bugün üçün daha az xatırlamasını istəyirəm ki, çox daha da travma üstünə travma almasın. Aynur xanım, əlbəttə ki, bir sənət insanının ən böyük təbliğatçısı onun məşğul olduğu sənət növüdür, o sənət alətidir. Yaqub Zurufçunu yaşadacaq əsas təbliğat vasitələrindən biri təbii ki, onun nəğmələridir. Məsələn, illərdir yaşayacaq ayrılıq əsəridir. Amma siz bir xanımı olaraq, onu sevən bir insan olaraq, bundan sonra Yaqub Zurufçu sənətini necə yaşatmaq istəyirsiniz, onu həmişə necə aktual saxlamaq istəyirsiniz, bunun üçün nə etməyi düşünürsünüz ən azından? Biz dünya təcrübəsində də görürük ki, dünyadan köçmüş musiqiçilərin özlərindən sonra albomları istifadəyə verilir, sosial şəbəkələrdəki kanalları daim aktiv olur. Belə deyək, musiqilərinə özünün də iştirakı olmadan müəyyən bir kliplər mi deyim, roliklər mi çəkilir. Bu sadaladığım bütün şeyləri mən bu gün ərzinə qədər daim aktiv saxlamışam, etmək istəyirəm. Xarici musiqilərlə, belə deyək, mix deyək, məsələn, onun da Yaqub bəyin musiqisindən xarici musiqilərin mixini mi deyək. Yəni, təcrübədə, dünya təcrübəsində ya təcrübədə olmayan nələr varsa, mən onların hamısından istifadə etmək istəyirəm. Bəzi şirkətlər var, onlarla çalışırıq, musiqi şirkətləridir. İstər albomların buraxılmasından bağlı, istər, mən bunun ötən müsahibələrin birində də demişdim, bir kitab ki, Yaqub bəy özü istəyirdi bunu, sağlığında da onun haqqında bir kitab nəşr olunsun. Hələlik biz davam edirik, amma hələlik hazır deyil. Çünki mən onun bir qeyri, bir adi bir kitab olmasını istəyirəm. Onun özünə layiq. Yaqub bəy təkcə bir müğənni deyil bunu. Siz də təsdiq edərsiniz. O həm bir ictimai xadimdir, həm də özəl bir şəxsiyyətdir. Azərbaycan istiqlal müğənnisidir, belə deyim. Ona görə onun özünə tərs, özünə xas şəkildə istəyirəm onu işıqlandıra bilək həmin o kitabında. Və gələcəkdə də elə Atillanı onun adına layiq böyüdə bilsəm, Azərbaycanda ki, bir onun varisi var, davamçısı var. Fikirləşirəm ki, çox iş görmüş olaraq. Bunu edə biləcəyinizə, bunları edə biləcəyinizə şübhə etmirik. Aynur xanım, bu yolda sizə güc, sağlıq. Təşəkkür. Nə xoş gəldiniz ki, sizi gördük və sizin dilinizdən bir daha Yaqub müəllimi xatırladıq. Sizə can sağlığı arzulayırıq. Hər zaman Atilla ilə fəxr edəsiniz. Atillanı bıçaqlayın bizim yerimizdə. Minnətdaram Azərbaycan. Ən sevdiyiniz mahnısı Birəm, çətin sualdır. Dəniz idi. Onda dənizdə. Sağollaşmamış bunu da deyim, Azər bəy. Sizi çox-çox sevirdi. İndi sevməsin. Biz də onu. Təşəkkür edirik. Dənizlə davam edək o zaman. Sağ olun. Sağ olun.